Salam əziz izləyicilər, bugün daha uğurlu bir nəticəmizi sizinlə paylaşacağıq. Elgün bizə müraciət edəndə yüksək dərəcəli miyopiyadan əziyyət çəkirdi. Dünən əməliyyatdan sonra bugün görməsi 100%-dir. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Elgün. Mən yüksək dərəcəli uzaq görmədən əziyyət çəkirdim. Sosial şəbəkələrdə araşdırdım və Gülşan doktorun səhifəsi ilə rastlaşdım. Müayinəsinə gəldim, eksimer lazer əməliyyatı həyata keçirildi və hal-hazırda hər şey yaxşıdır. Gülşan doktoruna çox razıyam, sizə tövsiyə edirəm.